buraxılış və qəbul imtahanlarında qüsursuz fəaliyyətinə görə nəzarətçi müəllimlər mükafatlandırılıb. Dövlət İmtahan Mərkəzi tərəfindən aparılan imtahanların statistik araşdırılması nəticəsində Gəncənin 4 və 42 nömrəli tam orta məktəbinin 2 müəllimi fəxri fərmana layiq görülüb. 146 müəllimə isə imtahanlarda qüsursuz nəzarət apardığına görə təşəkkürnamə elan edilib. Dövlət İmtahan Mərkəzinin Gəncə regional bölməsinə keçirilən mükafatlandırma mərasiminə Mərkəzin direktorlar şurasının sədri Məlik Abbaszadə onlayn formada qatılaraq müəllimlərə uğurlar arzulayıb. Hər il olduğu kimi bu ildə ümumi göstəricilər çox yüksəkdir və respublika üzrə köçürmə faizi 3,1% olduğu halda Gəncədə köçürmə faizi 1% olmuşdur. Və respublika üzrə hər il 30 ümumi təhsil müəssisələrinin və təhsil müəssisələrinin ümumi nəzarətçilərin göstəriciləri hesablanarkən Azərbaycan Dövlət Aqrar Universitetinin müəllimləri 33 nəfər müəllim hər il təşəkkürnamə alan müəllimlərin içərisində birinci yerdə və respublika üzrə onu göstərə bilər, deyə bilərik ki, ümumi nəzarətçilərin imtahanlara cəlb olunma faizi və imtahanlarda yüksək qiymətləndirmə faizi təbii ki, Gəncənin nəzarətçi müəllim bazaları birinci yerdə göstərilir. Və çalışmışam bu 5 ildə imtahanları təlimata uyğun, şəffaf və vicdanlı idarə edim və çalışacağım bundan sonra da bu məsuliyyəti qoruyub saxlayım. Cəbir Məmmədov, İlham Məmmədzadə, Səs TV, Gəncə.